Apellyasiya Məhkəməsinin çıxartdığı qərarı Ali Məhkəmə təsdiq etmiş, çıxartdığı təkrar qərarını Azərbaycanda ilk olaraq ilkə imza atmış İnqilab Nəsirov tərkibli ibarət olduğu heyət kollegiya Azərbaycanda ilk olaraq qanunsuzluğun möhürünü vurmuşdur. 2013-cü ildə Karvan Ticaret Mərkəzində baş vermiş yangın zamanı obyektləri yanmış Füzuli Quliyev və Dilara Abdullayeva qarşılaşdıqları problemlə bağlı Kanal 13-ə danışıb. Şikayətçilərin sözlərinə görə onlara dəyən böyük məbləğdə maddi ziyan hələ də ödənməyib. Əskərov Tövbə Hümrət qızının nümayəndəsiyəm, yəni həyat yoldaşıyam, həm hüquqi nümayəndəsiyəm. Deməli, sizə bildirim ki, 19 oktyabr 2013-cü ildə baş vermiş dəhşətli yanğın nəticəsində Sumqayıt Karvan Ticaret Mərkəzində hamı kimi bizim də ailəmizə küllü miqdarda maddi zərər dəymişdir. Buna baxmayaraq uzun müddətli istintaq dövrü getmiş. Bu istintaq zamanı 4 nəfər 358 nəfər zərər çəkmiş qismində tanınmışdı. Onlardan birisi də mənim həyat yoldaşım Əskərov Tövbə Hümrət qızıdır. Bizə də küllü miqdarda zərər dəymiş. Bu istintaq bizim bütün dövlət qurumlarında bizə dəymiş zərər öz təsdiqini tapmışdı. Yəni ittiham haqqında, sübutların qiymətləndirilməsində, əmtəşünaslıq ekspertizasının rəyində birbaşa dəymiş zərərin doğrudan da bizə bu qədər zərərin dəyməsi öz təsdiqini tapmışdı. Bundan əlavə biz 6 məhkəmə instansiyasında olmuşuq. Hər bir məhkəmələrdə bizim dəymiş zərərin öz təsdiqini tapdığı qeydə alınmışdır. Lakin buna baxmayaraq, dəymiş zərər haqqında mülki iddiaçı ismində şikayətçi olsaq da, o təmin olunsa da baxılmamış saxlanılmışdır. Buna baxmayaraq, burada 4 nəfər cinayətə cəlb olunsa da, Ağa Mirzə Əhədov, onun oğlu direktor müavini Kamil Əhədov və rüsumçu vəzifəsində işləyən Bayramov İsməli həm də onun üzərinə qoyulmuş cinayət işi 4 il müddətində deməli sürən məhkəmələrdən sonra ittiham onun üzərinə qoyulmuşdur. Burada da İsməli Bayramov yanğın təhlükəsində nəzarət qaydalarını pozduğuna görə ona Sumqayıt Apellyasiya Məhkəməsində 5 il 6 ay cəza təyin eləmişdilər. Həmin cəzanı deməli təsdiqi üçün biz kassasiya şikayəti Ali Məhkəməyə, ən ali orqanı Ali Məhkəməyə kassasiya şikayəti vermişik. Həmin kassasiya şikayəti oktyabr ayının 5-də 2016-cı ildə deməli Ali Məhkəmədə həmin qərar təsdiqlənmişdir. Çox təəssüflər olsun ki, həmin Ali Məhkəmənin Cinayət Kollegiyasının Apellyasiya Məhkəməsinin verdiyi qərarı təsdiqləməyinə baxmayaraq, deməli 16 fevral 2017-ci ildə dustağın verdiyi kassasiya şikayətini baxaraq Ali Məhkəmənin Cinayət Kollegiyasının İnqilab Nəsirov tərəfindən qeyri-qanuni, demək olar ki, heç bir əsası olmayan, onun kollegiya üzvü təsdiqlədiyi Ali Məhkəmənin qərarını qeyri-qanuni olaraq ləğv eləyərək, 5 il 6 ay ləğv eləyərək ona 4 il 7 ay məntəqə tipli cəza təyin eləmişdir.